Salam dəyərli izləyicilər. Bugündən etibarən MİQVƏ sertifikasiya hazırlaşan müəllimlər üçün gündəlik 5 qaydadan ibarət suallar izah edəcəm. Yəni gözlədiyiniz qızıl qaydalar artıq bugündən etibarən hər gün ardı kəsilmədən davamlı olaraq sizlər üçün təqdim olunacaq. İlk öncə başlayaq ilk sualımızdan görək. İlk sualımıza bizdən nə soruşur? Deyir ki, düzbucaqlının eni uzunluğundan 2 dəfə kiçikdir. Düzbucaqlının eni sahəsi 64 cm olan kvadratın tərəfinə bərabər olarsa, düzbucaqlının perimetrini tapın. Baxın, dəyərli müəllimlər, bu bizim düzbucaqlımızdır. Bu isə bizim kvadratımızdır. Deməli, yadda saxlayaq ki, bizə nə deyir? Düzbucağın eni uzunluğundan 2 dəfə kiçikdir. Düzbucağın eni sahəsi 64 kvadrat santimetr olan kvadratın tərəfinə bərabər olarsa. Hörmətli müəllimlər, kvadratın sahəsi 64 kvadrat santimetrdirsə, tərəfi neçədir? Tərəf olacaq 8. Yəni, kvadratın tərəfi 8-dir. Bizə də deyir ki, düzbucağın eni kvadratın tərəfinə bərabərdir, yəni 8-ə bərabərdir. Uzunluğu da bundan 2 dəfə böyük olarsa, olacaq 16 metr, santimetr. Və bizdən nə soruşur? Deyir ki, düzbucağının perimetrini tapın. Düzbucağının perimetri bərabərdir, 2 vurulsun, 8 üstə gəl 16. Yəni, 24 vurulsun 2, olacaq 48 santimetr. Doğru cavabınız olacaq 48 santimetr. Davam edək növbəti sualımızdan. Görək, növbəti sualda nə deyir? Növbəti sualımız kater məsələsidir. Deyir, kater çayın axını ilə 4 saada 76 kilometr, axına qarşı 3 saada 33 kilometr yol gedirsə, çayın axma sürətini tapın. Dəyərli müəllimlər, V axın ilə sürət bərabərdir. 76-nı 4-ə bölürəm, düşür 19. Yəni 19 kilometr böl saat. V axına qarşı sürəti isə 33-ü böləcəm 3-ə, 33 bölü 3 olacaq 11 kilometr böl saat. Biz bilirik ki, çayın axma sürətini soruşarsa, V çay bərabərdir. V axın ilə sürətdən V axına qarşı sürəti çıxıb 2-yə bölürük. Yəni, 19-dan 11-in çıxıb bölürük 2-yə. Bu deyir, deməli, 8 bölü 2 bərabərdir 4 kilometr böl saat. Əgər kateri soruşsaydı, axın ilə sürətlə axına qarşı sürəti toplayıb 2-yə bölərdik. Bu deyərdi, 19-dan 11-i topla böl 2-yə. 15 kilometr böl saat. Növbəti sualımızdan davam edək. Görək, növbəti sualımızda bizdən nə soruşur? Növbəti sualımızda deyir ki, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 8500 alınan ən böyük ədədlə ən kiçik ədədin fərqinin 11-ə bölünməsindən alınan qisməti tapın. Dəyərli müəllimlər, həm riyazi yolunu öyrədəcəm, həm də praktik yolunu. Riyazi yolu odur ki, böyük ədədi soruşanda 8500-ün üzərinə 8500-ün üzərinə 49 əlavə edirəm. Olur 8549. Kiçik desə 8500-dən 49 50 çıxıram. Olur neçə? 8450. Və bunların fərqini tapıram. Böyük ədəd 8549, kiçik ədəd 8450 olacaq. Fərqini tapanda olacaq 99. İndi deyir, bunun 11-ə bölünməsindən alınan qisməti tap. 99-u da 11-ə böləndə 9 edir. Gəlin indi bizim özümüzə məxsus yolumuz olan param yollardan, yəni praktik yollarla bunu izah edək. Əgər ən böyük ədədlə ən kiçik ədədin fərqini desə,
Bax, burada 2 dənə 0 var. Görürsünüz, burada bir smiley oxşayan bir yumru düzəltdim orada. Gördünüz? 2 0 var. 2 0 varsa, sıfırların sayı qədər 9-u yazırsan yan-yana, olur cavab 99. Fərq deyəndə. Və deyir ki, 99-u da bölürsən 9-a, cavab neçə alınır? 11. Bu da bizim praktik yolumuz. Keçək 4-cü suala. Görək 4-cü sualda bizdən nə soruşur? 4-cü sual MİQ və sertifikasiyasının elə bir ki, canıdır. Hər il bir dənə MİQ-a düşər, bir dənə də sertifikasiya düşəcək. Deməli, bərabərsizlik. Yəni, özdə 2 qat bərabərsizliyə xüsusi yer ayrılır. 2 qat bərabərsizliyi həll edərkən, mən lord ildə deyirəm. Yəni, riyazi cəhətdən bunun hər tərəfinə mənfi 3 əlavə edirsən, amma lord ildə deyirəm. Bir dəfə 3-ü sol tərəfə keçir, bir dəfə sağ tərəfə keçir. Sol tərəfə və yaxud da sağ tərəfə keçirdən işarə əksinə dəyişəcək. Bax, 45-dən 3 çıxıram, qalır 3x. 63-dən də 3 çıxıram. 45-dən 3 çıxanda 42 edir. 63-dən 3 çıxanda 60 edir. Hər tərəfi 3-ə bölürəm. 42-ni 3-ə böləndə 14. X yerləşir. 63-ə bölürəm. Olur 20. İndi baxın. 14 ilə 20 arasında ən böyük natural ədəd neçədir? Böyük natural ədəd 19-dur. Kiçik natural ədəd neçədir? Kiçik isə 15-dir. Və bunların fərqini soruşur. 19-dan 15 çıxanda eləyir 4. Doğru cavabımız oldu. Keçək növbəti sualımız. Neçənci sual? Sonuncu sualımız. Bugünün sonuncu sualı. 5-ci sualımız. Yenə də MİQ və sertifikasiya düşəcək suallardan biridir. Deməli, biz keçirik sahə vahidlərinin çevrilməsini. Deməli, biz bilirik ki, 1 hektarımız 10.000 kvadrat metrdir. Onda 5/5-i vururam 10.000-ə. Bu deyir, deməli, 5500 kvadrat metr. 1 ar bərabərdir 100 kvadrat metr. Onda 3/7-ni 100-ə vururam. Vergülü 2 rəqəm sağa çəkəcəm. Olacaq 370 kvadrat metr. Bu da 200 kvadrat metr. Bunları toplayacağım. Yəni 5500 üstəgəl 370 üstəgəl 200. 0, 7, 0, 1 yadda 6. Olacaq 6070 kvadrat metr. Bununla da biz günlük qızıl qaydalarımızı yekunlaşdırdıq. Daha çox videonun gəlməyi istəyirsinizsə, kanalımıza abunə olub, paylaşıb və bəyənməyi unutmayın. Hər birinizə uğurlar, diqqətinizə görə sağ olun.